Ömrümdə birinci dəfə Aygün Mola getdim və açığı buranı belə təsəvvür eləmirdim. Söhbət 5-ci mərtəbədə qarşılaşdığım mənzərədən gedir. Bura restoran və oyun zonasından ibarətdir. Məkanda uşaqlar və böyüklər üçün əyləncə vasitələri o qədər çoxdur ki, mən açığı bu qədərini gözləmirdim. Hətta Bakıda heç bir molda görmədiyim bilyard masaları da diqqətimi çəkdi. Aygün Bowlingin sərfəli bir seti var. 80 manata 5-6 nəfərlik nəzərdə tutulan bu setə görün nələr daxildir. Kabablardan hərəsi 2 şiş olmaqla quzunun və toyuğun həm tikəsi, həm lüləsi, bastırma kabab, ciyər kababı, toyuq qanadları, Adana kababı, 16 ədəd tərəvəz kababı, soyuq qəlyanaltılardan tərəvəz buketi, turşu asarti, süzmə, acika, paytaxt salatı, xırt-xırt badımcan salatı, içkilərdən kompot, ayran, sonda isə çay. Amma bu da hələ son deyil. Uşaqların oyun zonasına 10 manatlıq kart da qiymətə daxildir. Amma bu da hələ son deyil. Yeməkdən sonra 2 nəfər üçün 18 manatlıq bowling kartı da hədiyyə olunur. Həmişə deyirdim, elə bir yer ola ki, həm uşaqlar əylənə, həm böyüklər dincələ, həm yaxşı yemək verələr, həm də bütün bunlar baha başa gəlməyə. Aygün Bowling həqiqətən tam da belə bir yerdir. Bu arada kampaniya yalnız həftə içi 5 gün keçərlidir. Yeməklərdən badımcan salatını bəyənmədim, xırt-xırt deyildi. Kabablardan ciyər və toyuq standart, lülə və tikə isə insafən çox əla idi. Ümumiyyətlə ətin keyfiyyətinə söz yox. Yeməkdən sonra qəşəng bowling oynadıq. Məndən məsləhət, yadda saxlayın və mütləq baş çəkin.